agentlerin de götürsək vurdu, normal 8 agent var. Ki hansılar ki işləyir, məsələn, FIFA-ya bağlı. Vaqifdir, Erkindir, Kamildir, Səbul Sərfiyarlıdır, Tural Əskərovdur. Neçə 8 agentimiz vardı, kimisi adını çəkməyə bilər. Həmin insanları da iki komandaya iki hərəsini iki göndərirsən və deyirsən ki, bundan sonra mənim transfer məsələlərimdə bütün agent rolunu sən oynayacaqsan. Aha. Bu iki klubdan başqa, sən başqa kluba futbolçu verə bilməzsən. Aha, başa düşdüm. Bildiniz, çünki istər istəməz bu onsuz da gətirdiyi futbolçudan, hansı komanda futbolçu gətirirsə, 10% pul ödəyir. 10%-in də ödənməsində bu iki menecer işi götürür öz üzərinə və bunlardan istifadə edirsən, bunlar da qırağda qalmır və heç kimdən narazıçılıqları olmur. Və bunlar da aradan qaldırılır. Bunlar yəni heç kim bazarına gəlir. Heç kim. Məsələn, bu günləri Neftçiyə verilən futbolçu Qarabağ məsələn deyirəm. Neftçiyə verən futbol agent Qarabağ futbolçu verə bilməz. Çünki absurddur o. Bugün Qalatasarayın agentləri Türkiyədə ayrıdır, Beşiktaşınki ayrıdır. Onlar onlara oyunçu verə bilməz. O eyni sistemi bizdə eləmək lazımdır. İki komandaya bölüb bunlar hər dəfə bunların da yaşamı üçün normal bir şey olacaq. Nətər? Heç kimdən də incimeyəcəklər. Bunları da yoluna qoymaq olar. Məsələn, indi o 5-dən 3-cü veteranlarla bağlı. Veteranlarla bağlı. Mənə görə bugün AFFA veteranlarla bağlı bir layihə eləməlidir. 50 veteran üzv olmalıdır. Qərar qəbul etmədə. Hansı bir qərar qəbul olunursa, da 5 nəfərin arasında olmamalıdır. 5 nəfərdən müzakirə olunub, çıxarılmalıdır veteranlara və veteranlardan səs verməklə, məsələn, bu günləri milli komandaya 5 məşçilik təyin edir. Bəli, bəli. 2 nəfər durub oturub onu həll eləməməlidir onu. Əlbəttə. Onu 50 nəfər, o futbol veteranı da hiss eləməlidir ki, mən də oynamışam və məni də sayırlar. Maddi tərəfi də olmasa. Mənim fikrim önəmli sayılır. Fikrimə önəm verirlər. Bu günləri həmin o 50 nəfərin yığımı ilə çıxarılmalıdır. Məsələn, kimi qoyaq baş məşqçi, həmin o seçimdə də 50 nəfərin iştirakı. Sabahları heç bir məşqçi, heç bir veteran deyə bilməz ki, bu günləri. Mən bunu istəmirəm. Futbolçuların, veteranların fikri heç kimə maraqlı deyil. Burada da veteranlar da rol oynayır ki, bunlar da sayıldı, bunlar da... Mənə görə bugün müşahidə şurası, klubları götürürəm indi. Bu, veteranlarla bağlı. Çox... Ən çətin məsələ ilə müşahidə şurası ilə bağlıdır. Yəni, nəyə? Çünki siz, yəni, verilişdən öncə də sizlə və ya xüsusilə söhbət etdik. Yəni, xüsusilə onu vurguladınız ki, yəni, müşahidə şuralarında elə insanlar əyləşirlər ki, yəni, onlar yekunda onların səsi qəbul edilir, bir qərar qəbul edərkən, onların səsi nəzərə alınır, amma futbol adamı deyirlər, futbol bilgiləri yoxdur da, məsələn. Bəndə Neftçidə də o problem yaşanmışdı, indi onun fonunda o müşahidə şurasında deyil. Bugün sizə sözüm, neçə dənə komandada müşahidə şurası var? Günlər, götürüb 4 komanda. 4 komandada kimə tərəf, kimə bağlıdır və kimdən maliyyələşir? Aydın məsələdir. Həmin o 4 komandanın müşahidə şurası istər-istəməz kulvar komitəsində qaldırılanda müşahidə şurasında məsələ qaldırılanda hamısı eyni şey deyəcəklər, hamısı eyni sistemdən gedəcəklər. Bugün müşahidə şurası nəyi müşahidə edir? Va deyin mənə. Müşahidə şurası nəyi? Okey, müşahidə şurası əgər maddi tərəfdən yardım eləyəcəksə söz deməyə ixtiyarı var. Amma bugün müşahidə şurası komandanın pis vəziyyət yaxşı getməyəndə yığılıb vəziyyət yaxşı deyil, niyə belədir? Nə tərəli vəziyyətdən çıxaq? Gəlir maliyyə deyəndə heç kim yaxın durmur. Əsas müşahidə şurası belə olmur. Müşahidə şurası kluba hər şey maddiyyat da gətirməyə bacarmalıdır. Sponsorlar tərəfindən də yaxın əlaqələrin qoşmalıdır. Müşahidə şurası klubda problemin olmamağı üçün hər şey eləməlidir. Amma bu günləri müşahidə şuraları nə tər görsənir? Klubda problem var, gəlirlər toka danışmaqla. Danışmaqla kimi istəyirsən, 5 yaşlı, 10 yaşlı uşağı götür, zərəcən danış. Biz deyirik ki, bu şeydə, biz danışaq, amma futbol inkişaf eləsin. Danışmaqla futbol inkişaf eləsin. Əməli də olmalıdır. İşləməlisən, nəsə eləməlisən ki, futbol inkişaf eləsin də. Bəli, bəli, o baş məhzi məsələsindən də toxunacaq, o fonda siz öz fikirlərinizi səsləndirərsiniz. Elə müzakirəsi düşmüşkən elə bir sual da verək, son
Səfirəməsə o tənəfdə idi, ən aktual məsələlərdən biri də idman mediasında xüsusilə işıqlandırıldı. AFFA-nın icraçı vice-prezidenti İlxan Məllim Məmmədovla görüşdünüz və orada nələr müzakirə edildi? Ümumi futbol söhbəti idi, yoxsa nələrlə bağlı idi? Orada şəxsi məsələ idi, bağlı idi. Qaranlıq, mənim qaranlıq məqamlar var idi. Sırf onunla bağlı görüşümüz oldu və haradasa səmimi olsaq belə, inanıram ki, səmimilik oldu. Amma lazım olan şeylər cavabları aldım. Mən lazım olan cavabları alandan sonra da istər istəməz mənim bir xarakterim də var ki, bir şeyi deyirəmsə onu yoxlamağa da çalışıram. Və aldığım cavabları da aldım və özümdə analiz elədim. Bu mənim özümdə qalacaq. Nələr düzdür, nələr səhvdir, o mənə aiddir. Amma yenə deyirəm ki, bizim mənə aid olan bir şeylər var. Bağlı onunla görüşmüşəm. Yani, mən indiyənə qədər İlxan Məmmədovla 30 ildir, 32 ildir futbolun içindəyəm. İlk dəfə olaraq 5-ci mərtəbəyə qalxmışam. Atağın hansı olduğunu belə bilmirdim. İlk dəfə, bir dəfə görüşmüşəm. Aha. Və o görüşdə yəni çox suallar yaranmışdı ki, yəni bəlkə növbəti periodda Futbol Federasiyasının tərkibində nəsə ola bilər və Ceyhun Sultanov bir funksioner kimi çalışma ehtimallar üzərində də fikirlər səsləndirilirdi. Yəni ona görə bu sualı ünvanladıq ki, yəni müzakirələr nədən ibarət olub? İndi sizə deyirik. Səsləndirilir, qıraqdan deyirlər. Ona görə deyirəm, bilməyən şeylər. Ona görə də bugünkü verilişdə çox məsələyə aydınlıq gətirir Ceyhun müəllim. Açıq deyirəm, görüşümüz oldu. Normal şəkildə futbolda nələr olacaq, nələr eləmək istəyirlər, nə düşüncələri var, onları normal şəkildə bir-birimizə danışdı. Mən də qulaq astım. Düzdür, fikirləri var, yaxşı bir ideyaları da var. Amma sırf olaraq mən gəldim ki, işlə bağlı ora getməmişəm. Mən heç vaxt heç kim yanı işlə bağlı getmərəm də. Bu günləri əgər ehtiyac varsa işləyəcəm, ehtiyac yoxdursa işləməyəcəm. Burada olmasın, başqa yerdə işləyəcəm. Amma əgər mən futbolun içindəyəmsə futbolla məşğul olacağam. Milli komanda məsələsi. Bu günlərim əsas ən aktual məsələlərdən biri baş məşqçi postundan kimin gətiriləcəyini. Biri deyir yerli olsun, bir qismi deyir legioner olsun. O qismi yəni, hansıdır? O legioner qismi mənə deyin ki, kimdir? Mən öz sual sürürüm. Legioner qismini kimlər deyir? Futbolun inkişafını istəməyənlər deyə bilər. Başqa heç kim deyə bilməz. Bu bir mənalıdır. Aha. Bu günləri heç kim düşünmür ki, bax, Mourinho, Zidane, bir də Guardiola'nı. Üçünü bir yerdə gətirək milli komandamıza. Gənə xeyri yoxdur. Bunun meydanda olan futbolçu keyfiyyəti var. Bugünə olan budur. Bunu nə inirsən, elə bu keyfiyyəti qaldır. Sən oyun sistemində nə isə dəyişə bilərsən. Amma futbolçunun keyfiyyətini 28 yaşdakı nəyin dəyişəcəksən? Plus, bu günləri əgər legioner gələcəksə, 5 il, 10 ildə dala gedəcəyik. Biz 10 il bundan sonra qabağa getməyi düşünürüksə, ən azından 5 il yerli məşqçi olmalıdır ki, aşağıdakıları qaldırmaq üçün. Aşağıya. Çünki əsas onlardan bu 21-imiz o səviyyədədir ki, bugün. İstər istəmək 3 dənə legend, 3 dənə xaricdən məşqçi gətir, qoy bir yerdə tək bir işi görsünlər, yenə mümkün deyil. Çünki 5 ilimiz də belə itirəcəyik. Ondan sonra 5 il gəlir, 10 il vaxt keçəcək, 10 ildən sonra biz xarici məşqçi gətirə bilərik. Əgər inkişaf eləsək. İnkişaf eləmək üçün də tək deməklə yox, əməllə. Əməl. İşlə. Bu gün deyirik, futbolun inkişafı üçün uşaq futboluna diqqət yetirməliyik. Hər baxaq diqqəti yetirdi. Nə qədər istəyirsiniz baxaq. Yetir də geyindir, idizdir, içizdir. Sonra bundan futbol inkişaf eləmir. Əməldə iş görür. Bu günləri hamı, gəlin baxın akademiyalara. Eləsən var forması, 3 ildir forma geyinmir. Mən... Bəyəm, mən çox gözəl məsələyə toxundursa, top yox idi akademiyada. Akademiyanın topları yox idi. Mən sizə açıq deyirəm. Nefçidə idi də, yoxsa hansı klubda idi? İlk günündə Nefçidə. Mən iclas keçirdim, dedim, nə çatışmır, dedilər, top çatışmır. Və dedim ki, futbolu topla oynayırlar da, topsuz futbol oynayırlar, gedək meydanda gəzə yanda. Belə şeyləri gördüm mən. Bu günləri, açıq deyirəm, top daşıyanlarımız olub ki, yaxınlaşmışam, niyə kutqan yoxdur? Dilə verilməyib. Necə verilməyə bilər? Gəlin belə eləyək də, bu günləri biz hər bir uşaq öz övladımız kimi baxsaq, vallah deyirəm ki, futbolumuz inkişaf edir. Çünki öz övladımız kimi baxırıq. Bir də var ki, qonşunun uşağıdır. Ən azından deyərsən ki, gəl bizdə otur. Bu günləri biz, hansı bilsən öz övladını qoyarsan top daşısın,
qarın vaxtında papaqsız əlcəksiz. Heç vaxt deyərsən ki, bir də səni orada görməyim. Amma bugün biz elə baxmırıq axı. Elə baxmırıq. Biz elə baxmırıq. Biz bugünləri ona elə baxsaydıq, inanın ki, bizdə hər şey normal səviyyədə gedir. Hər şey öz yolunda olardı. Bugünləri forma, hansısa klub akademiyasına forma alır, çəkir, paylaşır ki, akademiyaya forma verdilər. Futbolun 4 dənə prizması var. Maaş vaxtında forma, zbor, şərait. Bu dördündən biri yoxdursa, sən klub deyilsən. Futbolun inkişafından danışa bilməzsən. Bizdə isə bu günləri görürsən, dördündə də axsama var. Bəli, var. Çox klublarımızın dördündə axsama var və danışırıq ki, futbolu inkişaf elətdirir. Mən bugün danışıram, bəlkə də məni istəməyənlər çox alacaq. Bəlkə də deyəcəklər, düzgün danışmır Ceyhan mənim. Amma mən burada deyirəm ki, mən dediyimi əsaslandırmaqla. Dediyimi əsaslandırıram. Kim istəmir, mən Facebook səhifəm də var. Mənim telefon nömrəmi hamı bilir. Kim istəyirsə gəlsin, mən dediyim sözlərini əsaslandırıram. Və mən əsassız heç bir şey demirəm. Bu günləri milli komandaya xarici məşqçi qoymaq, o deməkdir ki, Azərbaycanı 5 il geridə isə 15 ildə geri salır. Bu yerdə sizə bu sualı ünvanlamalıyam. Yəni, bugünkü gündə yerli məşqçilərdən kimləri namizəd görürsünüz?